Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanda 3 otaqlı, tam əşyalı olaraq satılan bir mənzil çəkib sizə təqdim edirəm. Mənzil çıxarışlı bir mənzildir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Köhnə bazarın qarşısı, qeyd edim, 12 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Tam əşyalı olaraq satılır. Çıxarışlı bir mənzildir. Kristal Abşeron 1-də yerləşir. Hal-hazırda mənzilin qonaq otağını çəkib təqdim edirəm. Görürsünüz, qonaq otağında bu əşyalar qalır. Yuxarıda kondisioneri nə qədər var? Bəri gəl. Qiymət çox əla bir qiymətdir. Qiyməti 128 min manatdır. Mənzilin əsas giriş qapısı daxil olduqda sanuzellərimizdir. Ayrı-ayrı yerləşir. Digərini də çəkib sizə təqdim edəcəm. Burada yerləşir mətbəx. Mətbəxdən eyvana çıxış var. Qonaq otağını çəkib təqdim elədim. Bu bizim bir yataq otağımız. Bu yataq otağından da eyvana çıxış var. 83 kvadratlı əşyalı olaraq satılır. 128 min manat real alıcıya endirimi olacaq. Bu da bizim hamam otağımız və bu da bizim digər bir yataq otağı. Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də yerləşir. 12 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Real alıcı evə baxandan sonra endirim olacaq. Əgər evə baxmaq istəsəniz aşağıda əlaqə nömrəsi qeyd olunub. Qeyd edim ki, bizdə satışda bundan başqa istər həyət evi, istər bina evi mənzillər mövcuddur. Zəng edib məlumat alıb gəlib mənzillərə yerindəcə baxa bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləməyə qalın.